Prezident İlham Əliyevin zəfərə hədəflənən siyasəti nəticəsində Azərbaycan möhtəşəm qələbə qazanaraq ərazi bütövlüyünü bərpa edib, ikili standartlar yanaşmasını iflasa uğradıb və yeni geosiyasi reallıqlar yaradıb. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə post-konflikt quruculuğu modeli mövzusunda zəfər gününə həsr olunan konfransda bu barədə danışılıb. Yeni Azərbaycan Partiyasının sədr müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov deyib ki, Azərbaycan zəfəri quruculuq müstəvisində möhkəmləndirmək üçün addımlar atır. Post-konflikt quruculuq modeli yaradır. Yeni Azərbaycan Partiyası İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin təşkilatçılığı ilə keçirilən tədbirdə işğaldan azad olunan ərazilərdə aparılan, icrası nəzərdə tutulan işlər barədə məlumat verilib. İşğaldan azad olunmuş ərazilərdə nəhəng infrastruktur layihələri həyata keçirilir. Eyni zamanda Zəngəzur dəhlizinin açılması ilə Azərbaycan onsuz da indiyəcən möhkəm zəmin arasında əsasında yaratmış tranzit ölkə funksiyasını daha da artırmaq niyyətindədir və bu dəhlizin açılması da təbiidir ki, tək Azərbaycanın deyil, bütün ölkələrin, o cümlədən Çindən tutmuş Avropaya qədər bütün ölkələrin marağını əks etdirir.